Bir daha selamlar ve saygılar değerli ve aziz milletimiz. Programın ikinci bölümüyle kulluğunuzdayız ve bu bahsi devam ettirmek için bir meseleni ben ortaya koymam lazımdır. Yani düşündüğüm kadarıyla bir gün kimin rejim iki tane ameliyat demek olarak başlayıb. Biri nizami ameliyatı ki, xiyabanlarda adamları vurmaqla, döyməklə, kurşuna düzməklə ve şahid olur, herkesin gözünün önündədir. Ama bir başka bir ameliyattır ki, maalesef belə deyə bilirəm ki, bütün millet o etirazı, xiyaban etirazlarında çox cəsarətlə ortaya çıxıb bu demək olar hükumətə yox deyirlər və hükuməti tam hədəf almış şüarlar belə söyləyirlər. Tutaq ki, bunların bayraqlarından tutunan, hətta fiqurlarından tutunan, əllərinə nə gəlirsə, xiyabanların adlarından tutunan hamısını əzib keçməkdə, yandırmaqda biz bunlara şahid oluruz. Nişan verir ki, hükumətin tam əsasını hədəf alınmış bir təfəkkür ortada. Bu təfəkkür de boşu boşuna deyil. Yani illər boyu bu şeyler, əsəbiliklər, bu haqların tapdaq olduğu, millətin bir qoy deyil, heç sayıldığı, Beytülmaldan oğurluqlar və çevrə məsələsi, ekonomi məsələsi, insanların bu aşkalın içindən bir qoy deyirlər, yemək axtarmaqları, bunları hamısı insanların içinde bir küdurət, bir nifrət türetmeye çalışır ve revani cihetten de bir hatta infizara getirir, çatdırır ki, böyle o noktaya getirmişim. Yani bakanda bu adamlar birdenbire müteriz olmurlar. Uzun zamandır bu eziyetleri çekip, bu fərqleri, bu deyil, təbizleri yaşayan insan psikolojik olarak ister istemez bilqüvvə hala gelir ve bu sisteme, bu şeye usyan etmeye getirir. Ama bir tane de ameliyat, bunun karşısında bəli, nizami kuvvetler demek olar ortaya çıkırlar ve bu adamları susturmak istiyorlar zaman zaman ve görürük de bunları nezarda almak lazım ki son zamanlarda İran'da bu itirazlar yavaş yavaş zamanları, periyodu zamanları azalır. Bu neye nişan verir? Bu nişan verir ki, hükümet hiçbirini müdiriyet edə bilməyibdir ya bunların karşısında çıkıp demek olar islahat apara bilməyibdir, apara bilməyəcəkdir. Bu yani girecektir. Sistemden bir qoy deyirlər, hərəkətlərini biz nəzər edirsək, görürüz bir şey yoxdur. Ama bugünkü durumda bir dənə də əməliyyat nizaminin yanında hükumət bir dənə də əməliyyat rəvanı yola salır. Və mənə görə də əməliyyat rəvanı da daha da çox millətin iradəsinə, ya demək olar inadına qarşı çıxa biləcək bir duruma gəlir. Deyəcəksiniz, bu nədən ibarətdir? Mən demək olar belki çox proqramlarımızın ilə başlıqları, danışıqlarımız bunun əsasında olub ki, Sipahın propagandası ya əməliyyat-ı rəvani ki, bunlar yola salırlar, bu demək olar sayberi güclərinin tərəfindən sanal dünyada orada burada. İlla ki da Güney Azərbaycanda məsələn terorizmi qabarıq şəkildə ortaya qoymaq, çəkilməyən terorizm vardı, biz getsək terorizm gəlib sizi dağıdacaqdır, torpaqlarınızı əlinizdən alacaqdır. Ve güya bizim elimizde yağımız yoktu, bizim is adamımız yoktu, bizim silahlı adamımız olmayacaktı. Ve ittifa edemez, yolcu bir şey yoktu. Defalarla bunu danışıyor. Bu ne mene esasında alır? Hansı bir qoydu kategoride yer alır? Ameliyat revanı da. Ve sonra da görürüz ki, istedim deyim ki, bunun fərqli-fərqli yönlerden, fərqli-fərqli məcralardan bu işler olur. Bir tərəfdən de daha qabarıq şəkildə təzyiqətələflik deyə bütün başka etnikleri, hatta opozisyonu, Fars opozisyonu olsun, müxalifət olsun, onları da etkilemeye çalışır. Mən geçenlerde gördüm, hatta bunların mətri adamlarının biri çıkıp televizyonu bir bernamede deyir ki, eğer görür ki, İran tikaparası olacaktır, bizim İran Cumhuriyeti'nden, yani Demokla bu rejimden müxalifətə yox ki, bundan bir səngərdə bu təzyiq tələblərə qarşı savaşmağa hazırıq. Yani nişan verir ki, rejim bu əməliyyat rəvanında en azı hatta Fars opozisyonunun özünde de büyük bir təsir bırakabilirdi. Baxmayaraq ki, milletin içinde başka bir türlüdür. Siyaset mədərlarının da içinde böyle bir şeyler rastlaşırıq. Geçen programda yadınızda olsa, mən bunu işare edelim. Hatta bazı təşkilatlar, təşkilat mənsubları, başkanları vardı ki, Kuzeylisi olsun, hatta Güneylisi de olsun, durup da elenen deyirlər ki, herkes heç kəs çıxmasın, heç kəs çıxmanın təşkilatına ki, bunların bir tutələri vardı. Hükumətindən demək olar, Kürt terörizminin tövbəsi vardı, çıxsız işi gəlgəm eləyəcəklər. Bəlkə başqa zamanlarda fürsət olacaqdır onlar dənədən adamların və təşkilatların, danışıqların, zıtların da burada tənqidə çəkəcək. Yəni tam anlamı ilə desək, Cumhuriyyət İslamının bugün hükümətin yanında yer tutublar və sonra deyirlər biz müxalifətik və Güney Azərbaycanın müstəqilliyini istəyirik, ya İranda məsələn demokrasi istəyirik, Fars opozisiyonu şüarları budur, azadlıq istəyirlər.
Ədalət istəyirlər və biz məsələn milli hökumət dəstəyirik, amma həmin istəyən adamlar bir zamanda dururlar İspaniya arxasında, bir zaman dururlar rejimin yanında və səngər tuturlar, söz özlərini deyirlər biz müxalifətdir. Bu təzadlar, bunlar hardan nəşət tapır? Yəni mənim sual verəcəyim məsələ budur ki, bu əməliyyat rəvanı nə qədər əslən şeydə mühümdür? Yəni demə savaşda mühümdür. Bunu ayrı-ayrı mən bilirəm ki, mütləq bunun nə qədər önəmli olduğu, savaşdan daha önəmli olduğunu mən bildiyim qədərilə fikrim odur ki, savaşın çox-çox önəmli bu əməliyyat rəvanıdır ki, bu yönlərdə başqa bir yönü də elə bu manövrəyi ki, icra eləyir Araz nəhrinin qırağında. Güya İsrailə qarşı, İsrail o da nə iş görür ki? Güya bu sınırları dəyişirlər, nə sınırı dəyişməz söz konusu deyir ki, güya bunu Avropa ilə irtibatların içərisində Ermənistan, Avropaya yolu yoxdur ki. Yəni bunların birbaşa məntiqsəl bir söz söhbəti yoxdur. Yəni sözlərin əsasları demək olar bir dənə sual ilə heçə çıxır, məntiqləri heçə çıxır. Bu məntiqsəl olmayan və qoy deyirlər davranışların içində aman əməliyyat rəvanları zaman-zaman tutubdur. Bu günləri də ən çox güc ki, orada potensiyel ki, orada işlədiyi sistem ya hakimiyyət mənə görə burada müvəffəq əməl edib, bura kimi. Yəni onun qarşısında hətta medialar, opozisyon medialar da bu yalana, bu propagandaya inanıb, hətta sistemin yanında yer tutmaqlarını da biz şahid oluruq. Bunlara nə etmək lazımdır və bunların necə qarşısına çıxmaq olar? Əsas mənim sözüm buyurdu ki, dostlar, burada istəsələr, onların fikirlərin bu haqda istəyəcəyəm və gələcək elə monoqrem ortada. Əli bəy, sizdən başlayaq, Məmməd bəy, sizdə ondan sonra fikrinizi buyurun. Səsiz yox. Baxın. Buyurun. Səsim yoxdur. Yox, gəldi, həllidir. Müqəddəmə istəyəm ki, sipah əlan hangi beslət durumdadır? Vaqiyyət budur. O zaman ilki inqilab oldu, bir dəxərə sipah cürləndi ki, bu inqilabın dəstavurdularından, yəni azadlıq, ədalət, istiqlal bunlardan difa eləyə və inqilabın özündən difa eləyə. Bir dəxərə sonra cəng varid oldu, sipah keçdi cəngə, o tərəfdən biz artıqlar təşkil tapdı və sipahın o əmniyyəti bəxşidir. Və sipah ki, savaş yerinə gəlmişdi, çox bəxşi getdi biz artıqlatın şöbəsinə. Ləxərə cəngi sipah bu ideoloji çuvadla ki, Rahiq Ucəz Kərbəlanı yüzərək 8 ilə çəkdi və nəhayətdə ləxərə hətta eləyə bilmədi bəsləni yala bir 8 milyonluq keşfərdən dərhalı ki, o zaman İranın cəmiyyəti 40 milyondan yuxarı idi. Və hər halı ləxərə 8 ildən sonra canı zəhri çildi və əmələn sipah bir dənə mazat bir təşkilat keşfərdə oldu. Buna görə ki, keşfərin həm ərtəşi var idi, həm vizat ixtilafı var idi və həm nirin intizamısı var idi. Sipah da xatırın ki, özün saxlaya, biləxərə məcbur idi boğran afərini eləyə və bəzi nüxtələri əlində həmişə saxlaya. Ər cümlə o nüxtələri ki, əlində həmişə saxladı, bu kürtlərin mövzusudur. Bu iki biləxərə bir miqdar iqtisad qozasında varid oldu və sonra da ki, biləxərə 78 illərindəki kürt qrupları gəldilər, deməyə xəli silah oldular, fal siyasiya var oldular, gəldi və bu Suriyə qəziyyəsini çıxartmaq ki, Hilal-i Şiyə, Cürbiyocu, Qonq Vəxşi İngilab, biləxərə sirvət-i millini hədərə verdi. O sirvət-i milli ki, biləxərə saysız hesabsız mizanda idi və icazə almışdılar ki, bəbəhanə bu ki, biləxərə bizi təhrim eləyiblər, pəs biz də eləyə bilirik o səhniyəmizdən artıq qaçaq nə ixtisata, ayrı qaçaq yollarına varid olaq və özümüzə sirvət cürcəyək, özümüzü saxlayaq, biləxərə millətin sirvətindən azı 700 milyard dolar itdi ki, məsullar özləri də buna izan eləyiblər və neçə morud da biləxərə bu çıxıb düzə. Çox bunun bir bəxşi, böyük bəxşi sipahın əli ilə oldu. Yəni, dərvaqə, həmin əlan tamamı müşkilat iki İranda vardı. Yəni, hozə siyasisində, iqtisadisində, məişətisində, fərhəngisində hamısını gətirib qoyasan, hamısında sipah böyüklərin nəqşi vardı bunda. Zimdən ki, sipah əslən mazatdır. Yəni, olmasaydı da heç nəqşi yox idi. Yəni, həmin büyünləri sipahı sən götürəsən, həsb eləyəsən, keşfədə bir ittifak düşməz. Yəni, hətta əksər, məsələn, əmniyyəti, pərvaz qisməti, ki, fəqət inhisarı sipahın əlindədir, məsələn, bir iki saat çəkər, tə onu cayüzün eləyəsən. Və gələnə biləxərə o qanuni nəhatlar vardır. Və xatın ki, sipah özünü saxlasın, həmişə bu keşfərdə bir dənə boğran görsədir və bir düşməni xarici, bir xoxani çıxardıb ki, bununla eləyə bilir özünü saxlayar.
keçən ilin içində təqribən bunlar bu nəticəyə yetişdilər ki, bən ideolojide biz eləyə bilmərik, milləti qanı eləyək. Dünən necə deyirlər, difa az hərəm, biz olmasaq Daiş gəlib bu işi görə və sonra bir dəxilə çıxdı ki, əslən Daişdən qabaq oradaydınız, əslən Daişin vücuda gəlməsi sizdir, siz orada gedin müharizlərlə zəngələyibsiniz, sizsiniz ki, Suriyəni heylə nabud elədiniz, nə müharizin həva qıyması var idi, nə topxanası var idi ki, Suriyənin şəhərlərini dağıdı, siz dağıdıbsınız, Suriyəni bu günə qoyubsunuz. Bunlardan sonra Sipah Ruhu içərdə nəcə diqqət eləsiniz xəbərlərə, çövürübdür bir miqdar istəyir özü milli görsə də, yəni əlancı hərəkətləri, məxsusən bu 6-7 ayın içində belə görsə deyir ki, əgər mən olmasam, keşfər təcrü olayıb, istila, ay amandır, biz bir zaman Dəryay Mediteraniyaya yetişmişdir, Azərbaycan bizim bir ustanımızdır, filan yer bizimdir, mənə bununla istəyir o bir miqdar o İran şəhri təfəkkürü olan, ki, təəssüflə, coğrafiyaya çox əhəmiyyət verirlər insanlarla. Və çox zalibdir, məsələn, o gün Sipahın kanalında nəzərsənizi qoymuşdu ki, aya siz Bakını, heç Azərbaycanda yazmamışdı, Bakını bir dənə ustana İran biləyirsiniz, ya müstəqil bir keçlər. Bu, bir yerdədir ki, öz adamları nəzər verirlər, yəni müxalif nəzərlərdə qoymayırlar. Bağcudu bir dəxələ geçsir, bu məbdəqəli müxalif nəzər var. İran şəhri təfəkküründə olanlar buyurdu ki, biz, hə, Azərbaycan bizim ustanımızdır, Azərbaycan da demir, Bakıdır, beşərdə bu ki, bir nəfər də orada qalmasın. Yəni, hamısın qətlam eləyin, öldürün, boş torpaq bizim olsun. Ona görə, biləxərə bunlar bu təhdidat ki, Azərbaycan əleyhinə aparırlar, təbiətən çoxdur manovrdır. Yəni, nə Cumhur-i İslami, bəlkə İran hükuməti, hər nə mən olsa, heç vaxt buna çalışmayacaq ki, iki Azərbaycan müttəhid ola. Hətta əgər bu günləri Azərbaycanın cəmiyyəti 100% gələk, deyək ki, əslən biz Şiyyə vilayəti fəqih, mərcəyi təqlidimiz Xamineyi, aman da bizi qoşun İrana. Cumhur-i İslami heç unvan bu işi görməyəcək. Bilə qədər bunlar vəzni Türkiyə və Azərbaycanın qudrətini birlikləsin, biləklər və fəqət bu nümayişlərdir ki, yola salıblar. Çox sağ olun. Məhməd bəy, siz bu manövrəni və bu demək olay əməliyyatı rəvanını necə görürsünüz və hətta gözlər ki, bunu da sual soruşacaq ki, zaten bu əməliyyatın nizamını bu vəziyyətdə Azərbaycandan Türkiyənin anlaşması, Pakistanın anlaşması rivalindəsini görə bilərlər. Yox, amma bu əməliyyat rəvanı haqqında sizdən eşidək. Buyurun. Məhsus bəy, mən də elə icazə istəyirəm, elə dediyiniz kimi ilk başda bu əməliyyat rəvanı, yəni bu cəhətdən bu məsələyə baxaq. Baxın, o günlərdə mənim bir uzun yazım olmuşdu, orada unvanı Az İnkarta Koşlar başlığı ilə bunu yazmışdım. Fərqli şivələr ki, İran İslam demək olar cümhuriyyəti ya hakimiyyəti daha doğrusu, daha öncəki etirazlarda və bugünkü etirazlarda sərkub eləmək üçün, hərəkətləri demək olar yatışdırmaq üçün qullanıbdır, onlara bir-bir işarə eləmişdim. Bunların çoxu müştərəkdir, yəni məsələn deyək ki, hər zaman çalışıbdır o məsələnin özünə əslən inkar eləsin ki, bugün nəmizdə buna biz açıqca şahidik, elə ilk başda o Məhsa Əmindən tutdu, Hədis Nəcəfdən tutdu, Əlan Ərdəbildə bu Əsra xanımın qəziyyəsində biz görürük, Əsra Pənahi əgər soyadı düz xatirimdə qalsa, bunun qəziyyəsində görürük, ilk başda bir dənə inkar vardı, danmaq vardı, istəyirlər deyərlər ki, əslən belə bir şey yoxdur. İkinci mərhələ buradadır ki, başlayırlar insanları, xiyabana tökülənləri sərkub eləyələr, öldürələr və sonra cinədə inkar eləyələr. Bunlar təqribən müştərəkdir, mən istəmirəm bunların haqqında çox dayanam, mən istəyirəm o nöqtəyə ki, orada işarə eləmişdim, onun üstündə dayanam ki, bu manorla ilgili ola bilər, o da proje təcziyə hərasidir. Cumhur-i İslami öz müxaliflərini çox qəşək tanıyır, yəni o ki, sözdə bünnəmizi, fars opozisyonunu çox qəşək tanıyır və yaxşı bilir ki, bunları nə ilə qorxutmaq olar. Əslində, bu atonu, elə o opozisyon daha öncəki zamanlar öz əlləri ilə təqdim edibdir Cumhur-i İslamiyə, o da İranın toprağ bütünlüyü məsələsidir ki, Sadiq Ziba Kəlamdan tutdu, ta o Dariuş-i Humayun Şah zamanı vəzir olmuşdu, hamısı açıqcasına
gəliblər və deyiblər ki, əgər qərar ola İranın tamamiyyət ərzisi xətərə düşə, biz mallaların demək olar sırasında yer alacağıq, əlimizə əsləhə alacağıq və savaşacağıq. Cumhur İslami bunları bilir. Bunun üçün də biz baxdıq, gördük ki, elə o etirazların əvvəl günlərindən ki, etirazlar biraz şiddətlənirdi, başladı tədziyə hərası demək olar projesinin kilidini vurdu. İlk başta Ərağın quzeyində muşəç ya top atmaqla ya muşəç atmaqla istədi kürdləri təhriç eləyə, bəlkə kürdlər silahlı demək olar bir seri əməliyyatlara girişələr ta Cumhuri İslami bu məşruiyyəti özünə qazandıra ki, baxın məmləkət əldən gedir, terroristi təşkilatlar ya örgütlər bizim varlığımızı hədəfə alıblar və biz onları aradan götürməliyik, topraq bütünlüyü və bu tip şuarlar. Bəlucistanda və Zahidandakı məsələlər gözümüzün qabağındadır və ikinci məsələ də Azərbaycanda üz verdi. Xatiriz dostu ilə Təbrizdə o ilk ayaqlanmalar üz verdiyi gün, belə həman gün, iki dənə yanlış xəbər yayınlandı. Biri bu idi ki, Xudafərin körpüsünün yanında Quzey Azərbaycandan Cuya demək olar bu tərəfə silah və mühimmat daşıyırdılar terroristi qruplar və bunlar tutuqlanıblar. Neçə saat ondan sonra da bir xəbər yayınlandı ki, Təbrizdə bir bomba qoyulmuşdu və bu bomba kəşf olundu və xunsa olundu. Baxın, fəzanı siz heç vaxt İsfahan mordində bu xəbəri işlə bilməzsiniz, Tehran mordində bu xəbəri işlə bilməzsiniz, Kirman və başqa bölgələr mordində belə bir xəbərlər yayınlanmadı. Fəzanı dəqiqən aparırlar qeyri-fars bölgələrə və oralarda bir təhdidi əmniyyəti deyə bir məsələni istəyirlər qabardalar ta o müxaliflərə göz dağı verələr ki, biz olmasaq İran əldən gedir. Ayrizayın da söhbətlərində elə bu baxış var idi. Və amma son gəlirik bu manora. Mən bu manoru da əlbəttə bir dənə tarixi olay və olğunu sadəcə bir yöndən durub ortaya qoymaq və araşdırmaq doğru deyil. Bəzən bir olay ki, üz verir, fərqli məqsədlər və fərqli amacların peşindədir. Amma qətən bu manor ya Quzey Azərbaycanımızda hərbi təlim deyirlər, ya Türkiyədə tətbiqat deyirlər, əskəri tətbiqat deyirlər. Bu da bizim dərdlərimizin biridir. Yəni, biz bir kəlmə işlədirik, Türkiyə bir kəlmə işlədir, Quzey Azərbaycan bir kəlmə. Hər halətdə bunun ilkin karbordunu elə bu ölkə içində bu əməliyyat rəvani demək olar çərçivəsində mən də belə düşünürəm, elə məsbəsizə qatılıram, cənab Rizayiyə qatılıram ki, bir siqnal verirlər əvvələn ki, tədziyə xətəri vardır ölkədə və sipahdır ki, bu tədziyənin qarşısını ala bilər və bunun qabağında dura bilər. Bir təhər istəyirlər opozisyonu, ki, nə deyirəm, həm qorxudalar, həm sipahı o opozisyonun yanında bir İranı qorxudalar. Quruyan, İrancı bir təşkilat kimi mərif eləyələr. Bunlar yerində, mən bu baxımdan bunlara qatılıram. İkinci boğdudan, aya bu əməliyyat sadəcə ölkənin içinə demək olar, baxır, yəni bu əməliyyatın amacı sadəcə ölkənin içində. Ölkənin içi deyəndə burada lüzumən ya gərəkli olaraq ölkənin içində yaşayanlar deyil, bəlkə opozisyonu da burada biz ölkə içi hesablayırıq. Çünki bunlar hər halda özlərini İranlı bilər. Ya yox, xarici ölkələr o cümlədən təbən Azərbaycana qarşı bir təhdid oluşturur, təhdid siqnalıdır, təhdid mesajıdır. Bu məsələyə də danışmaq lazımdır. Mənim də bu konuda təbən fikirlərim var. Amma söz verən ki, uzanmaya ilə mərhələ-mərhələ istədik qabağa gedək. Birinci bölümə mən bu cümlə ilə son qoyuram ki, bəli, mən özüm də bu əməliyyatı, ya bu tətbiqatı, ya bu manoru o baxımdan dəyərləndirirəm ki, KKR-də daxilisi vardır, özəlliklə opozisiyona siqnal verməkdədir, sipah bazıların bu məsələdə həm qorxutmaq, həm siqnal vermək. Qorxutmaq ki, biz olmasaq ölkə parçalana bilər, siqnal vermək bu məfhumda ki, sipahi pasdaran ki, adının üstündə hətta İran kəlməsi yoxdur. Hər zamanda opozisyon bəzən bu kəlməni dilə gətirir. Vəli biz daha İranı qorumağı düşünürük.
düşünürük. Necə ki, baxdıq, gördük, o Qasım Çeç deyə bir dənə cəryan yola düşdü. Baxdıq, gördük ki, Qasım Süleymani Amerikanın tərəfindən öldürüldüyündə nə qədər sözdə opozisyon ki, sözdə Cumhur İslamı ilə müxalifdilər, bunların nə qədri Qasım Süleymanidən durdular, məsələn, himayət elədilər, ya təsliyyət dedilər, yəni Qasım Süleymani bir sipah fərdi olaraq deyil, bir İran sərbazı kimi görməyə başladılar. Bu baxımdan Ayr Rizayın söhbətlərinə qatılıram. Son bu konuda daha geniş söhbətlərində daha öncədən eşitmişəm, maraqlı fikirləri vardır. Bilmirəm, şayet bugünkü proqramda vəxt olmaya tam o məsələni açıqlayaq. Bəlkə ayrı bir gün Ayr Rizayədən burada söz alaq ki, onun xidmətində olaq. Sipah ideolojiye İslamidən demək olar ideolojiye nasionalizmə meyil etməyə tərəf gedir. Mən bu məsələni tərh eləyirəm Vəli Ay Rizayı. Bugün istəyirik bu manor məsələsi haqqında danışaq. Bu məsələ zehninizdə olsun. İnşallah gələcək proqramların birində xidmətinizdə olaq və bu məsələni daha geniş danışa bilərik. Bugün danışsaq o demək olar əsli bugünkü başlığımız əldən gedər. Hər halda Məhz bəy mən çox danışdım. Sözü verirəm sizə. Bəlkə siz istəyəsiniz sual tərh eləyəsiniz Ay Rizayə. Görək aya bu bir təhdid olaraq da düşünülə bilər. Azərbaycana qarşı ya yox? Buyurun. Elə Ay Rizayə, siz fikrim sualları tam anlamına bildiniz nədir? İndi bunlar deyirlər biz İsrailə qarşı gəlmişik. Halbuki sipahın özü, yəni bunların demək olar əsli orqanlar. Deyirlər biz İsrailin burada gəlməsinə, olmasına narazıyıq. Bir tərəfdən koridora nəzərdə tuturlar bir qismləri, yəni başqa qismləri. O koridorda dediğində de Paşinyanın iki gün bundan qabaq bir tweeti var idi. Həttmən də görmüşsünüz. Dedi biz zaten biz 3 tane kontrol nöqtəsini qurulmasını istəyirik. Zaten bu yolun qurulmasını da istəyirik. Və Azərbaycandan xəbər gözləyirik. Dikkat edin bu unvanla. Yani Paşinyan dələnlə dedi ki, sizin burada bu məsələni ələ alıb gəlib bura gəlməz, boşu boşunadır, sizin heç irtibatı yoxdur anlamında. Yani biz deyək, təfsir eləsək bu anlamda. Yani Paşinyan da bunu çıxdı belə idi. Ama indi bunlar bəs koridor məhbəsləri yoxdur. Zaten Rusiya da sanki elə, zaten bunu görürük ki, Rusiya da bundan şeydir. Yol birdir ki, orada koridor qurulacaqdır. Qurulmağı yani demək olar şərtdir. Rusiyaya da yani qazancıları vardı. Bunların hamısını nəzərdə tutur. Və bunların bu əməliyyat rəvanısı, yani demək olar məsləhəti dağlısı vardı. Bir tərəf onu biz sizdən sual edirik. Bir tərəfdən də ki, tutalım ki, bunlar dedikləri kimin bir günləri o aşırı dərəcədə söz söhbət alırlar da. Məsələn, Sipahın öz kanalında olsun, Azərilər olsun. Ora bizim yustanımızı filan doyana geçə bildik. Hətta Şinavəllə gətirmişik, körpə vururuq Araz nəhərinin o tərəfinə geçmək. Heç bundan haqları da yoxdur. Aya bu, tutalım ki, bu ehtimalı mində bir üz verdi. Onda nə ilə qarşı? Yəni, burada Türkiyə ilə Azərbaycanın bu anlaşması, Pakistanla bunlara necə yani İran bu potensiyeli, bu gücü var mı? Dünyasında bu dünya deyirlər, devletlərində anlaşmalarda, sazmanlarında bu gibi imkan İrana ola bilər mi? Yani ha, heç buna qarşı çıxar ya çıxmaz. Bunların haqqında sizdən deyirlər, fikrinizi buyurun, sizdən eşitdik. Sipahın 10 dənə məntəqəyə qərargahı vardı. Ki hər üç ustana bir dənə bir məntəqəyə qərargah var ki o ustanların coğrafiyasından dəfə eləmədər və o siyasət müzahir için sipah o Amerikanın Ərağa həmlə ediyəndən sonra oldu. Bu nəzərə gəldilər ki biz Keşbəri, Dino, Dərbağa federalizmi nizami eləməkdə 10 dənə qərargah ola, bu 10 dənə qərargah özü öz torpağından eləyə bilə dəfə eləyə. O babda biləxərə bunlar hər 3 ildən bir dənə rutin manovrları yola. Yəni əlan da təzədir. 88-dən, məzətsəm 78-dən ki mən danışqaqdan gəldim. Hətta qəl özüm 2 dənə bu manovrlarda şirkət eləmişəm. Bu manovrlar hər 3 ildən bir təqribən olaya. Ya ilə əlan ki, məntəqə ki, Mərətlə Xoy arasıdır. Orada olaya, ya Sarabda olaya, ya Zəncanda olaya, ya Bostanabad məntəqəsində olaya. Bu manovr da bir dənə rutin manovrdır, yəni o sinə bərnamədir. Ancaq şərait keşbər bir tərəfdən və şikəst deyir ki, Cumhur İslamı Suriyədə yedi və biləxərə tələfatın həzinəsini Cumhur İslamı qoydu. Bunun ki, bir dənə müsbət bir əməl kərdiyi ola. O birisi tərəfdən Qasım Süleymanın öləndən sonra mütəvəccüh oldular ki, məhbubiyyət nisbi ki, Qasım Süleymanın vardı.
o nəcür deyirlər, Həmzad Pendaridədir ki, məsələn, Dariyuş, Mərzə İrani, Dörey Həxaməniş ilə yetişmişdi Mediteraniyaya, Qasım Süleymanı da o işi görübdür. Pəs bu bir dənə milli zehrədir. Bunu mütəssifana bu İran şəhrilərin içində beləncə təfəkkürün çıxması sıfahı bir dənə ciriqqi oldu ki, biz eləyə bilirik milli gərayini çoxartmaqla, yəni öfkülü milli gərayini biraz yuxarı aparmaqla eləyə bilirik məhbubiyyət alaq. Hətta bu şəraitdə ki, səltənət tələblər beni o rizeş eləyiblər, namid olublar Pəhləvidən, onları da eləyəmək, onları özümüzə cəzib eləyək və təqribən də müvəffəq olublar. Bu içində bunların mühüm tərin nöqtəyi ki, varları iqtiqası, iqtiqada Azərbaycandır. Bilə hərə Azərbaycan idi ki, o məmalişi məhrusə qalibində, ta Qacarayınca da İranı böyük bir dənə imperatoru həddində saxlamışdı. O vaxt ki, Azərbaycan iki bölündü, əsən İraniyə müşkünlə müvacih oldu və bilə hərə o millətlər təzliqat altına getdilər. O birisi baxımdan bilə hərə o təfəkkür İran şəhərində həmişə Türkçü bir dənə istəyirlər, nəcud deyirlər, təhbiramız və zir məcmuğa görələr İrana, bundan da istifadə edir. Və bir baxımdan da bu üçün Cumhur İslami və Sipahı Quds heç yerdə Cumhuri Azərbaycanca şikəst yeməyibdir. Yəni, tənha keşfər İslami ki, heç rəd cayıfa orada aça bilməyibdir. Və o az deyirətli adamlar da ki, buna qoşulmuşdular, biləxərə çəkildilər qırağa, yayılan eləyə bilməyirlər, heç təsir qoyalar o daxili işlərində bundan da bir dənə hirsi vardır. Biz istədi bu manovrda ki, bir dənə rutin bərnamədir və mən deyilsinlər, çox təhdidamız və çox belə o qədri ki, rəsanədə iqrar eləyirlər, elə görməyəm. Bu elə məmulə bir həftə ilə 10 gün çəkək, bu manovrun neçə dənə bərnaməsi olay. Bir iki o taktiki tərhlərin təmrin eləyirlər, təzə silahları yoxsa onu yazmayış eləyirlər və bir də ki, bu rəsanəyi və təbliğatı güclü. O iki bu manovru bir miqdar mütəfavit eləyibdi, bu körpü qəziyyəsidir ki, bu körpü də təzə bir şeydir. Həm onların ki, cəngdə istifadə olaydı, yonolitdir ki, üzünə vərəqə filizli çəkilibdi. Bunu bir miqdar tosaya veriblər, ateysən sua, ləfərə bu açılay, qoşulay bir-birinə, sahilin o tayında bu mahar olanı və üstündən eləyə bilək tank da keçə. Ancaq bunlar belə təbliğ eləyiblər ki, hə, biz bunu gətiriyoruq, arazın üstünə vuraq və məsələn, arazın o tayı bu tayın bir-birinə qoşaq. Dərhal ki, xub, bu bir dənə təbliğatı sözdür və yalandır və dərbaqə, o cür ki, şəhid müstəhsər olasınız, biləxərə araz bir dənə böyük çaydır, o beynəlliləli qəvanində bunun xətti talveqi, yəni o xətti ki, çayın o lafı dərin-tərin nöqtələrin bir-birinə vəsləcək, oradır mərz, yəni araz təsəti gör mərz. Bu xətti talveq Tule Rudxanədə ürəmbiyan olur. Yəni, bəzi yerlərdə şahid, məsələn, 3-4 metri Azərbaycana incək edir o tərəfə, bəzi yerlərdə 3-4 metri İrana incək edir bu tərəfə. Ondan əlavə, arazın içində bu seylablar ki, olubdur keçən dövrələrdə, bəzi yerlərdə şöbə açıbdır arazda, içində cəzirələr vardır. O üçün Cumhur İslami əlan bu körpünü vırır, təbiətən arazını otay-butay sahilinə vıra bilməz. Bu gətirək öz sahilindən, öz kəranəsindən vuray o cəzirələrin birinə, ancaq belə təbliğ eləyir ki, mən arazın üstünə körpü vırdım. Bu özü də nişan verir ki, vaxan Cumhur İslamının bu nümayişi hərəkətlər, nümayişi və təbliğatı və şüvarıdır. Və gəlinən nə Azərbaycanı təhdid eləyəndir, nə əlan bir dənə cəngə girəndir, bayan ki, əlaqəsi vardır, bir məhdud nizami hərəkətləri eləyər, ancaq bunu Azərbaycan üstündə eləyə bilməz. Elə axır işi ki, görə bilər, məsələn, İqlimi Kürdistanda bir iş görə bilər. Bir miqdar da o təbliğatı ki, qərbilər eləyiblər İran hərasidə və bunların təslihatın çox qudrətli görsədiblər. Dərhal ki, günləri elə, həmin günləri Rusiyanın Suxəngəyi Kahı-Kerimin eylən edir ki, biz heç pəhbad İrandan almamışıq, hamısı Rusiya teknolojisidir. Dərhal ki, həm qərbilər deyilə, həm Cumhur İslami özü belə damən vurayır ki, bizim pəhbadlarımızdır, məsələn, Ukrayna'da iş görək. Bu böyük etmək ki, onların o mənafi iqtisadiləri və siyasiləri batladı. Cumhur İslamın özündə şir eləyibdir və fikir eləyib ki, beləsində çox belə qudrətli və qüvvəli bir hükuməti nizamısı vardır. Dərhal ki, dediğim kimi, Əraq kimi keşfər ki, 8 milyon cəmiyyəti var idi, 8 il cəngdə eləyə bilmədi, hətta məsələn, dəstərini yalalar. Əlbəttə, bu, əgər Azərbaycanla təvan nizamısını istəyə biləyək, təbiətən
İran böyük keşbərdi, təvan nizamisi də çoxdur, şayet hətta eləyə bilə işğal eləyə. Vəli işğal eləyəndən sonra bunu nə eləyəcək? Aya İrana qoşacaq, çünki bu bizim arzumuzdur, tamam türklər istiyor həmişə bir olaq. Və heç vaxt bunu heç İran hükuməti, ki İslamisi olaq, ki qeyri-İslamisi olaq bu işi görməyəcək. Ya yox istəyəcək, hakimiyyəti daha da, bu beynəlmələli təbaatı vardır, zimnin ki Azərbaycanın da həm peymanı azdır və İran öz içində də bilək olaraq böyük bir vəzində Azərbaycanın eşqi əlaqəsi olan cəmaat vardır. Misal, mənim sözüm bu ki, xilasə, bu bir dənə rutin manovdur, 5-10 günə tutaracaq, hala şair nümayişi üçün bir iki dənə qurbanı saxlayalar bir müddət, vəli bir təhdid unvanında mən bunu görməyəm. Çox sağ olun, Ayə Rıza. Yəni, tam anlamıyla belə deyə bilirəm ki, mən sizin fikrinizə %100 qatırıram. O manordur, amma bunun məsləhəti daxilisi olması və bunu qoy deyirlər gündəmə gətirməsi və ələnən bəyək dediniz kimi çox önəmli nöqtə buydu ki, şahçılara da hətta qoy deyirlər, bunları razı salması və bu təziyyə tələblik məsələsini gündəmə gətirməsi bəli, eləyə bilibdir, bu əməliyyat rəvanında bəzi nöqtələrdə fəth eləsin. Ancaq bir dənə bir gerçək vardı. O Azərbaycanı ələ keçirib İrana bir qoy daxil etməkdən daha bir qoy deyirlər mühüm məsələ budur ki, bu Güney Azərbaycanla Quzey Azərbaycanı, Güney Azərbaycanın bağımsızlığına da böyük bir nöqtədir. Yəni biz hətta Milli Hərəkatın deyərək ki, fikir sahibi adamlarının da yazılarında oxuduğumuzda bu bir demək olar aktiv hala gətirmək, Güney Azərbaycanın bağımsızlığını aktiv hala gətirməkə də səbəb ola bilər. Ya, zaten iki dənə Güney-Quzey Azərbaycanın ortasında bir dənə savaş elan eləyəcəkdir və savaşacaqdır. Təbii ki, arxasında bir dənə böyük bir millət vardır ki, bu şeyə qarşıdır. Bunu daha da Qarabağ savaşında demək olar zəfərindən daha öncə, 2-ci Qarabağ savaşında da bunu tam anlamıyla özü gördü. Həm millət olaraq Araz nəhrinin qırağına gedən insanları gördü, həm sistemin öz içində, qoy deyirlər, əskəri güclərin içində, dərəcədarların içində bozqut işarəsi tutub və mən Türkiyəm və Azərbaycana qarşı deyirəm tam, bir tərəfdən də Azərbaycan əskəriyəm deyən şeyləri də bu manorda, keçənci manorda, yəni o keçən il Mehr ayında üz verdi, o manorda da biz onları gördük, orada da nə filan kəs, peyman kəs, başqa nirlər gəriblə onlara qarşı çıxıdı. Hamısı bir bu deyirlər, məsləhəti daxilisi var idi. İstəyəm deyəm ki, bəli, mən sizdən %100 razıyam bunu. Ancaq bu əməliyyat rəvanı bir yerdə bunları bir nöqtəyə, yəni bir Cümhuriyyə İslamının arxasında, pozisiyonu öz arxasında gətirməyə bəzi yerlərdə müəssir ola bilibdir. Yəni istəyəm əməliyyat rəvanı hətta Güney Azərbaycanda da bizim öz içimizdə apasığı desəm, etiraf etsəm bu göz içimizdə də bir ikiliyə, yəni bir çoxları çıxmayın deyənlər də vardır və eşiyə çıxın, çıxaq və bu hükumətə əlimizdən gələn qədər, yəni zərbə indirək və bunun sonucu gəlməsi lazımdır deyənlər də vardır. Hətta məsələn, bu belə davam edirsə, mən özüm o fikirdəyim ki, bu hükumət belə davam edirsə, yenə də bu etirazları sərkub edirsə və zaman əldə edirsə, nə qədər zaman əldə edirsə, eləyə biləcəkdir bu Türk hərasını və Kürt hərasını bizim içimizdə daha yaygınlaşdıra və birbaşa Kürt hərası da deməyək. Bir barəs gerçəklər də ortadadır. Yəni, Kürt dərəqəti bizim topraqda yer verməsi bir dənə gerçəkdir. Bunu kimdən bilər ki? O səbəbləndə bizim sınırlarımızı, torpaqlarımızı kütlərə tapışırmaq, onları burada yer vermək, onları ilə bizi üzə gətirmək projəsini zaman alacaq. Yəni, zaman alacaqdır bu projələri icra etmək üçün. Bu səbəblədə bu hükumətin davamı, birbaşa desəm, mən öz fikrimi deyirəm, deyəm, fərqli fikirlər vardı. İndi hətta Güney Azərbaycan Milli Hərəkatının aktivistlərinin, milli faallarının içində də. Mən özüm bu qənaətdəyim ki, bu nə qədər ömrü çoxalırsa, fürsət tapırsa, daha da biz zəif nöqtəyə, daha da biz yəni bizə çox saldıracaqdır. Mən bunun qənaətindəyəm. Məmməd bəy, siz nə düşünürsünüz? Yəni sıra dostu sizdədir, sizdən eşidək. Məsbəy, bu son dediyi sözlərə ki, tam qatılıram. Zaten bunlarda heç bir şübhəmiz yoxumuzdur. Zaman bizim xeyrimizə də dolanmır.
Bunu da nəzərdə alaq. Bunu keçən proqramlarda daha geniş burada açıqlamışıq və danışmışıq və demişik ki, zaman təsəvvür eləyin, elə bu etirazlar sonuçsuz qalsın və Cumhuriyyət İslami öz həyatına davam etsin. Sonuç nə olacaqdır? Elə bu kürdləşdirmə sürəci bizim Azərbaycanımızda idamə tapacaqdır və səssiz sədasız biz topraqlarımıza demək olar əldən verməyə tərəf gedəcəyik ki, sonra bunları çox çətinliklə yana bir daha qazana bilərik. Bu bir dənə vaqiyyətdir. Burada heç şübhəmiz yoxumuzdur. Amma mən icazə istəyirəm elə bugünkü başlığımız olaraq Çinədə bu əsgəri tətbiqat deyək, ya təlimat deyək, ya elə bu manor məsələsi. Bu qəziyyədə biraz fərqli baxan məsələyə əlbəttə biraz fərqli baxıram. Bu anlamda deyil ki, sən Rizai cənablarının dediyi sözlərə qəbul eləmirəm. Yox, ittifaqən əsas və təməl söz onların dedikləridir. Necə ki, elə Məsud bəy bayaq siz də işarə elədiniz, mən də bayaqçı danışığımda işarə elədim ki, bu əməliyyatın ya demək olar bu manorun ilkin və başlıca demək olar səbəbi içəri karbord daxilisi vardı açıqcası. İçəriyə siqnal verir, fərqli siqnallar içəriyə verir ki, burada bəhs olundu, məxsusən içəri dediyimizdə opozisyon ki, ölkə dışındadır və hər halda İran çərçivəsini düşünürlər, onlara bir siqnal verir. Amma bir az mən bayaq da işarə elədiyim kimi bir dənə olay və olğunu sadəcə bir zaviyədən və bir bacadan təhlil eləmək çox da yəni qapsamlı ola bilmir. Bəlkə qapsamlı bir təhlil üçün fərqli boğdulardan ya fərqli açılardan həmin məsələyə baxmaq gərəkir. Onun üçün mən biraz burada fərqli bir düşündüm, fərqli düşündüyüm məsələ də vardır ortada. O da eyni halda ki, təkid edirəm, bayaqdan burada deyildiyi sözlərin hamısına qatılıram və rədd eləmirəm. Amma bir məsələ də vardır ki, istər istəməz bu manorda və bu tətbiqatda Cumhuri İslami Quzey Azərbaycana öz xiyalıca, öz zənnicə, öz cümanıca bir gözdağı vermək də istəyir. Elə həman bu açılan körpülər ya demək olar özləri deyirlər ki, su üstündə, hər halda su üstündə açılan körpülər, şinavər körpülər, bunu araz qırağına aparmaq qəbul eləyək ki, fəqət daxili karbordu deyil, bəlkə Quzey Azərbaycana bir mesaj vermə mahiyyəti də daşıyır. Ən azı mən belə düşünürəm. Yəni, bunları elə dünən nəmsi Çinədə məcburam işarə eləyəm. Cənab Rizai ilə bahəm ki, bir Clubhouse otağındaydıq. Orada da mən dilə gətirdim. Bərabər elə orada məncə çox gözəl bir danışığımız oldu. Mən orada bir cümləni dilə gətirdim, o da bu idi ki, nizami manorlar sadəcə bir manor deyillər, bir manordan daha fazladılar, daha izafə bir şeydilər. Düzdür, diplomatik ləhnidə bütün ölkələr danışanda deyəcəklər ki, bu bizim sadəcə bir əsgəridirsə, nizami bir manorumuzdur. Amma məsələ buradadır ki, biz bilirik bu manorlar Çinədə deyirəm, sadəcə manor olaraq deyil, bəlkə bir manordan daha izafə karşərdiləri, fonksiyonları var. İstilahən buna o bazdarəndici demək olar mahiyyəti ilə açıqlayırlar. İstilahən bunu o pəyam vermək ya o qarşı tərəfə gözdağ vermək məfhumu altında tərif eləyirlər. Mən bir dənə misal vurdum. Xatəmi dönəmindəki Xəzər dənizə haqqında ciddi demək olar danışmalar üz verirdi. Əgər dostlar xatırlasalar, əslən ruznamələr gündəm məsələsi idi. Rəsanələrdə hər zaman o məsələ üstündə danışırdılar. İran iddia eləyirdi ki, Xəzər dənizini 20-20, yəni 5 dənə ölkə arasında hərəsinə %20 muşa halətdə böləcəyik. Ki təbən bunu İrandan əlavə heç bir ölkə qəbul eləmirdi və büyünəcəndə qəbul eləməyibdi. Həmin tarixdə Azərbaycan öz demək olar sularında nəft demək olar iktişafı və nəft quyuları ilə ilgili bir sıra projələr başlamışdı. İran bu bəhaniyə ki, mən orada nizami tətbiqat ya nizami əməliyyat manor aparıram.
Bu çürümüş demək olar təyyarələrini götürdü, apardı və orada bir sıra təsisatların düz üstündə uçuş yapdı, yəni bir təhdidlər orada oluşturdu və İran əməliyyatı Yamanoru hələ qurtulmamışdı ki, Azərbaycan Türkiyə ilə bərabər həmin mühəvvətədə nizami manora ya təlimata başladı. Mən Təbrizdə payqayış xaric Təbriz Şivardi Şəhid Fərçuri oranın sərhəncilərinin birindən nəql edirəm ki, əlbəttə indi bazı kəs də olub, əməkli olubdu, vəli neçə illər bundan öncə söhbət elədi ki, vəxti Türkiyənin F-16-ları gəldi, dərhal bizə dəstur gəldi ki, tez olun qayıdın, demək olar öz aşiyanələrizə, həvapeymalarınızı götürün, gətirin. Yəni biz baxırıq, görürük ki, burada Azərbaycan iddia edir ki, mən Türkiyə ilə bərabər bir dənə manor nizamı əncam verirəm. Ondan öncə İran iddia edir ki, mən öz topraqlarımda bir dənə manor nizamı əncam verirəm. Vəli həm İran bilir nə iş görür, həm Azərbaycan bilir nə iş görür. İstəyirəm deyəm ki, manorun bu karşərdinə, bu fonksiyonuna da biz diqqət yetirməliyik. Necə ki, Qarabağ savaşından öncə o 44 günlük Qarabağ savaşı ki, üz verdir, diqqət eləsəydiniz, ondan öncə dalbadal Azərbaycan ordusu o bölgələrdə nizami demək olar manorlar əncam verirdi və hətta hər manorda bir neçə nəfər erməni sərbazından filandan da arada ölüm ya itkisi olurdu ya bəzən bəzi topraqlar iddia olunurdu ki, Azərbaycan ordu bəhanəsinə pişləv elibdi, bəzi müəyyən bir yerləri ələ keçirdibdi və bu qonda ermənilər o zaman çox da səsküv saldılar ittifaqən və hətta İlham Əliyevin açıqlaması oldu ki, biz öz topraqlarımızda əskəri təlimat aparıq, manor əncam veririk. Əgər burada bir erməni də iddia olunur ki, arada güllə yeyibdi, ondan soruşmaq lazımdır ki, Azərbaycan topraqlarında nə iş görürdü. Bəs mən əsas sözü istəyirəm deyəm, son cümlələrim olsun, da çox uzun danışmayım. Eyni halda ki, Cənab Rizayinin, Məsud bəy, sizin dediklərinizə tam qatılıram. Bu əməliyyatın, bu manorun ilkin və başlıca amacı elə həman Zəngirəvanidir bir əldən, təcviyyə hərası projəsidir ikinci əldən, Fars opozisyonuna bir siqnal verməkdir üçüncü əldən ki, biz İranın bütövlüyünü qoruyuruq və bu kimi sözlər, amma qarşı tərəfdən, baxın, Zəngəzor dəhlizi ya koridoru hələ də bir şübhələr var içində. Şübhə bu baxımdan ki, hələ də bəlli deyil ki, o koridor nə cür icra olunacaqdır. Nə o Şuşa anlaşmasında, nə Ermənistanla Azərbaycanın arasında olan o atəşkəsdə və nə bu Praq anlaşmalarında, konuşmalarında ki, təqribən bir neçə həftə öncə üz verdi, tam olaraq o koridor nə cür icra olacaqdır, bəlli deyil. Və İran gerçəkdən burada qorxur ki, İran öz sınırlarını ermənilərlə əldən versin. Onun üçündür ki, hər zaman dalbadal bu cümləni tikrar edirlər və mən belə düşünürəm ki, cinədə deyirəm, bütün o bayaqdan dediklərə qatılıram, onların heç birini rədd eləmirəm, amma bunun yanında Quzey Azərbaycana öz xiyalıca, özdə nələrlə, T-55 tanklarla gedib ora, T-72 tanklarla gedib oraya ki, bunlar Cəngi Cəhani Dovumun demək olar tankları sayılırlar və hər halda öz nəzərində istəyir onları qorxutsun, ya bir gözdağ versin, ya onları məcbur eləsin ki, bunların sözünü eşitsinlər. Bu da bir baxışdır, bəlkə Cənab Rizayi mənim bu fikrimi qəbul eləməyə, vəli hər halda bu da mənim bir baxışımdır, Məsud bəy, buyurun. Mən vəqət bir də cümlə deyim, sonra fikrim son dəqiqələrimizdə, son dəqiqələrdə ayı Rizayədən eşidək. Mən elə bu təhlilləri Quzey Azərbaycanda da qoydayırlar, arxasını tutmuşdum, baxırdım, onları da diqqətə alırdım. Gerçəkdən də elə biz danışıqlarımız kimin, onlar da bu tətbiqatı Azərbaycana qarşı ona qorxudacaq anlamında heç, yəni demək olar, algılamırlar, belə deyə bilirəm ki, ciddiyə almırlar və bu da doğrudur. Və Azərbaycanda bir qədər səssiz, sədasız oturub da orada İranın orada tətbiqə yatmasını da bir qədər izləməyi, bir tərəfdən də bunu qəbul edək ki, Azərbaycan da elə bir şey deyil, yəni yalnız Azərbaycan, Azərbaycan deyil. Azərbaycanın arxasında da güclər vardır, dünya güclərlə tükünən elə bu Türkiyənin özü. Heç vaxt İran bu cəsarət edilməz, hətta bəyayı Rizayə dediği kimi bir dənə körpü vura və arazın yarıdan demək olar vəsətdən
bölünmüş mənəzini geçə bilər oyuna. Yəni bu imkanı heç beynəlmələr də qəbul eləməz. Mütməyəndən də İran bu işi görməz. Yəni bu qədər də ağılsızlıqları mən bəkləmirəm bu cib işlər görürlər. Yəni o uşaq yanına bir hərəkətləri. Ancaq bəli yazılarda, başlıqlarda bu cib işlərə biz üz görürük bu şeyler, amma bu məsləhəti daxilisidir. Və sonra nə olacaqdı? Yəni bu indi bu manovra bitəndən sonra daha nə mənə manovr ortaya qoyacaqdı? Onu mərak edirik. Bir, mən bir dənə də bir şeyə işarə edeyim. Ayə Rıza sizdən eşidək bir qorunisi dəyəlik. Dünənləri ben bir Türkiyənin o şeylər saytlarından bir danışıq var idi və arzu edirəm ki, olcu bir danışıq olur. Məhəmməd də burada çox fərqli yönlərdən adam danışa bilər. Kəşsəyə olardı ki, 5-6 saat da Albadar ilə 6-7 nəfər oturardı. Bu da mübahisə eləyərdi, bir çox şeylər ortaya çıxardı. Türkiyənin yüzün saytlarında bu var. Məsələn, mən onların birini danışırdım, birdən İran söz gəldi bu elə İHA'lara nəm Ukrayna bir şeyə verdi, Rusiyaya verdi, Ukrayna qrupla filan elə. Birdən orada Nizami ilə şeydə uzmanlarından biri idi, albaylardan biri idi. Bir şey qəşəng cümlə bəndi qurdu. Deyir ki, baba, bu İranın heç sadə heç doğru deyil. Yəni deyə mən dəyirəm odur. Aparasan çıxadasın gözünə soxarsan deyəsən ki, baba, budur da, sən bu işi görübsən, deyə yo mən dəyirəm. Amma görmədiyi heç irtibatı yoxdur. İran heç iş görməyibdi. Birdən deyə onda o işlə mənimkidir. Siz İranı gələ bu tanıyasınız. Heç bir sözü doğru deyil. Desə mənim bu işi görmüşəm, yalan deyil. Desə bu işi mən görməmişəm, yenə yalan deyir. İndi istəyəm deyəm ki, İranda bizi bir siyasət məhələsib, yəni demək gündəmə gəlib, hər kəs bunu danışır. Ay Rizayi, son dəqiqələrdə və sizdən bir qoy deyirlər bu danışığın sonu olsun, sizdən eşidək, buyurun. Bəli. Ay Rəhmanifərin fərmayışı kamilən düzdür və əslində rədd olmayı ki, hələ bir manovrda neçə dənə hədəfi nəzərdə alırlar, əlavələrin ki, o daxili təmrini və nizami bəxşləri vardır. Təbiətən bundan siyasi bəhrəbərdarı da istəyirlər eləyələr. Məxsusən Azərbaycan muridində, bu Azərbaycan Cumhuriyyətin Cumhur İslami iki hissədən həmişə özünə təhdid görübdür. Əvvəl mincisi elə bu Azərbaycan adıdır, ki, bir dənə böyük vəzni Azərbaycanın bu taydadır, İrandadır və bu ad eləyə bilər həmişə vəhdətbəxş olə iddia eləyə və onda təbiətən İran adda ölkə öz gözünə əslən təhdid olub şahid o furubaşı həddinə gedər. İkincisi bu iki, Azərbaycanın coğrafiyasının, bunlar ehsas eləyirlər ki, şahid Cumhur İslamın nüfara məntəqəyi düşmənləri, Amerika, İsrail gələr, oradan və biləxərə müstəqər ola və Cumhur İslamıya bəzi təhdidlər yetirərlər. Bu nizami peyğamın biri də budur ki, biləxərə Azərbaycanı qorxuda bundan ki, bir ayrı keşfəri orada torpaq verə və müstəqər eləyə. Babucudur bu iki, bu 30 ildə elə həmişə təbliğ eləyib ki, İsrail orada payqah vırıb, NATO payqah vırıb, nəmidunən Amerika payqah vırıb, Türkiyə payqah vırıb. Dərhal ki, heç birindən, hətta bir dənə nüqtə, edələ casusu, edələ sazman iqtilatısı, edələ təşkilatları heç sizə çıxarda bilməyib. Nəhayətdə gələk deyir ki, yox, iqtilatı payqahları var. İsrail orada iqtilatı, məxfi payqahı var, orada buraya terör işləri görüb. Dərhal ki, buna da kulç işləri nüqtə yoxdur. Mən azı 5 il Pərmanda fayda zibli iqtilat olmuşam, Azərbaycan hovzasında işləmişik və elə işimiz bu olub ki, İsraili orada tapaq. Bakıda olan Pərmanda ki, vardı müştərək Azərbaycandan İsrail, onun üstündə neçə il adam qoydular, bir dəfərə müraqibət elədilər ki, bir dənə kulturistlərin nöqtə tapalar ki, burada məsələn bir dənə iqtilat işləyirlər. Bu da yoxdur. Yəni, tamam o sözlər ki, deyilər, hamısı təxəyyülü, və iddiadır. Heç bir nöqtəyi ki, Azərbaycanla İranın fəraməntəqə düşmənləri gəlib coğrafiyasından istifadə edirlər. Yəni, bəxtə coğrafiyasını qoyuqların ixtiyarında beləncə bir şeylə yoxdur. Biz da məcburdurlar elə bu boş sözlərlə o şey ki, sabit ola bilməyəndir və təxəyyülədir, daiş, nəmidir, təqdirlər gəlib də bundan istifadə edirlər. Və o şikəst siyasətdə görübdür və Azərbaycanı eləyə bilməyib özünə, nə ideolojiklər, nə siyasətdə çox həm peyman eləyək. Bunun da acığa gətirək, bunun nümayişlərdə və manovlarda istəyək özünü görsətməklə çıxadır istilaq. Çox sağ olun, dəyərli izləyicilər. Məsələn, program qurtulmadan öncə mən bir cümlə deyim, sonra bəlkə siz proqramı sona çatdırasınız. Mən
Həm sizdən və həm Cənab Rizayidən çox təşəkkür edirəm. Bu, məncə bu proqram gözəl bir proqram oldu. Məxsusən ki, fərqli fikirlər ortaya qoyuldular və biz fərqli zaviyyələrdən istədik məsələyə baxaq. Və çox sevinirəm ki, Cənab Rizayi mənim o son danışıqlarımı da yəni müsbət zad elədi, ərziyablıq elədi. O babətdən də təşəkkür edirəm. Amma Məsud bəy, sizin o danışıqlarınızda bir cümlə var idi. Bilirəm, hədəfiniz mənim cümləm deyildi. Çünki mən o cümləni demədim ki, Cumhuri İslami o açılan körpüləri aparır, orada lüzumən bir nəmsə arazın üstünə qoya. Necə ki, Cənab Rizayi də bayaq təvzif verdi. Orada o körpüləri bir nəmsə arazın obri tərəfinə aşmayacaqdı. Bəlkə nəhayət arazın bu tərəfindən o ortada olan bəzi cəzirələr ki, İranın büyün cəzirəsi sayılırlar, onların arasında aça biləcəkdi. Amma hər halda bunlar bir mesajdır ki, bizdə bu hazırlıqlar, bu imkanat vardır ki, hər zaman istəsək eləyə bilərik arazın üstünə körpü bıraq. Bir onu istədim təkid edəyəm və ikinci məsələ ki, mühümdür, ittifaqən xəbər quzarıya təslim büyün nəmsə Cənab Rizayi bu mövzuda bir dənə quzarışı var idi və calib budur ki, təkid elədi ki, bu körpülər arazın o qismətində ki, İranın toprağı sayılırlar, azmayış olunacaqlar və açılacaqlar. Təbən ki, eləyə bilməz bu körpünün bir tərəfini demək olar, büyünkü İran sınırlarına qoya və bir tərəfini Azərbaycan. Ancaq o cümlə üçün ehsas elədim, birdən hörmətli izləyicilərin tərəfindən fərqli anlaşılar. Sanki mən demişəm, körpüləri aparırlar, bu əldən vuralar o ələ. Yox, mən hələ bir iddianı ortaya qoymamışdım. Yox, siz deyil, amma Sipahan öz saytları və hətta animationləri zaten əslən bunu ima edir, ima işarə edir ki, bu zima. Halbuki onu bilirik ki, körpü dəyəcək. Adım, biz, əgər savaş olsa, elə havadan da gedir. Hamısı elə yerdən getmiş ki, hamısına da tankı lazımdır ki. Uçaqlar vardı, bir çox imkanlar vardı. Hətta körpü də qura bilərlər, vura bilərlər. Əslən, belə bir dəmirdən də körpü vurmaq olar. Amma istəyirəm deyim ki, bəli, bilirəm, bunlar məsləhətə daxildir və Sipahın və Azərilərin və bunların tiplərin propagandalarıdır. Ancaq mən də bir cümlə artırım. Bunların əsas qorxuları, burada bir dənə koridor uruşdurub da İran, İrana qarşı nəm olacaqdır, nəm NATO gələcəkdir. Yox, İran, amma şeydən ticarətdən bəli, İranın səhmi olmayacaqdır. Böyük bir ticarət kanalı qurulur Rusiyadan, Türkiyədən, Türk dövlətlərindən və İrandan keçmir. Hətta mən bir dənə bir yeni gördüm ki, yalvararaq əslən bir cümlə işlətmişdi ki, niyə gəlmirlər, niyə gəlsinlər, biz bu yolu, hətta Ermənistan hələ başlamayıbdır bu yolu vura, koridoru vura, yəni Azərbaycan vura hazırlayıb, yolları hazırlayıbdır, bu cümlə cümləsinin qabağında deyir ki, biz ondan daha da gücümüz vardı, potensiyelimiz vardı, biz eləyə bilirik o yolu İrandan vuraq, yəni demək olar, mərzin bu tərəfindən biz vuraq, həmən də bu yanı bu koridorda iştirak edək. Bu cür yalvaran şeylər, başlıqlarda biz görürük, amma İrana, zaten İranın əxlağını hər kəs bilir, Avropa da bilir, Amerika da bilir, Türkiyə də bilir, hər kəs bilir ki, İran bir nöqtə axtarır ki, bir gün nə barmaq qoyursun elə. Xəlic Ərəbdə də gördük ki, hey, İbrahim kəsərəm, təngəni kəsərəm, bilin edirəm. İranın bu tavırları, bu yanı da anormal tavırları bahis olub ki, İran bu müadilələrdən, ticarət ki, dünyanın belə deyə bilim, ən böyük savaşı, ticarət savaşıdır. İran bu qafilədən uzaq tutmağa hər kəs əmindir və bu səbəbdə də İran bu koridoru da vurulacaqdır və İran bunların heç birindən də fayda apara bilməyəcək. Çünki İranda ağıllı başlı bir siyasət adamı məalesef yoxdur və dağılmağa da gedəcəkdir. Dəyərli izləyicilər, bizi bu sahada kimi dinlədiniz, duydunuz. Çox sağ olun. Gələn, yəni görüşə kimi, cümax şamiyə kimi ki, orada da burada qeyd edim ki, milli ozanımız Araz Elsəs qonağımız olacaqdır və onunla bu günkü məsələləri sizinlə daha rahat-rahat danışacağıq və bu da möcüzəni verməklə gələn görüş, yəni cümax şamiyə kimi Allahın amanında qalın.